Bugün Sumqayıt şəhər icra hakimiyyətindən Ukrayna xalqına humanitar yardım məqsədi ilə ərzaq məhsulları, məişət və tibbi sərfiyyat mallarından ibarət humanitar yardım yola salınıb. Daha ətraflı sürjetdən izləyək. Ölkə başçısının tapşırığına əsasən Azərbaycan dövlət tərəfindən Ukrayna xalqına növbəti humanitar yardım yola salınıb. Bu dəfə Ukraynaya Sumqayıt şəhərindən humanitar yardım yola salınır. Ümumi çəkisi 50 tona yaxın olan yardıma dərman vasitələri, tibbi sərfiyyat malları, ərzaq və geyim əşyaları daxildir. Hazırda Sumqayıtdan gətirilən humanitar yardımın hazırda Beynəlxalq Havalimanında yola salınması icra olunur. Polşanın Varşava Havalimanına təyyarə ilə çatdırılacaq humanitar yük bugün səhər saatlarında Ukraynanın ölkəmizdəki səfirinin və Sumqayıt şəhər icra hakimiyyətinin nümayəndələrinin iştirakı ilə yola salındı. Ukraynanın Azərbaycandakı səfiri Vladislav Kanevski yardımla bağlı ölkə başçısı İlham Əliyevə və Azərbaycan xalqına minnətdarlıq etdi. Şadam ki, növbəti görüşümüz simvolik yerdə, Bakının havalimanında baş tutur. Məhz buradan Azərbaycanın Ukraynaya növbəti humanitar yardımı göndərilir. Dost Azərbaycan, bütün Azərbaycan xalqına, Ukraynaya belə mühüm humanitar yardıma görə səmimi qəlbdən minnətdarlığımı bildirirəm. Səfir Rusiya-Ukrayna müharibəsinin başlanğıcından Azərbaycan tərəfindən Ukraynaya 20 milyon ABŞ dolları dəyərində 1,5 min ton vacib humanitar yük çatdırıldığını da diqqətə çatdırdı. Biz Ukrayna və Azərbaycan xalqları arasında dostluğa inanırıq. Biz Ukrayna silahlı qüvvələrinə inanırıq. Biz Ukraynanın qələbəsinə inanırıq. Yaşasın Ukrayna, yaşasın Azərbaycan. Əgər səhv etmirəmsə, bu 7 ya da 8-ci təyyarədir. Hesabı biraz itirmişəm. Yardım həm yer, həm də hava nəqliyyatı vasitəsilə gerçəkləşdirilir. Sumqayıt şəhər icra hakimiyyətinin başçısının müavini Akif Quliyevin sözlərinə görə, humanitar yardım tərəfdaş şəhərlər xətti ilə Ukraynanın Çerkassa vilayət administrasiyasından Sumqayıt şəhər icra hakimiyyətinə edilmiş rəsmi müraciətə cavab olaraq hazırlanıb və Çerkassa şəhəri əhalisinin ehtiyacları üçün nəzərdə tutulub. Sumqayıtla Ukraynanın Çerkassa şəhərini uzun müddət, uzun illər dostluq, partnerlik əlaqələri birləşdirir. 2003-cü ildən bu əlaqələr daha intensiv xarakter aldı, bərpa edildi və bu dövrdə bir neçə nümayəndə heyətlərinin qarşılıqlı səfərləri oldu. Biz bugünkü mövqədə, vəziyyətdə Ukrayna tərəfinin müraciətini və humanizm prinsiplərindən iştirak edərək Sumqayıt ictimaiyyəti də kənarda qalmadı. Ərzaq məhsullarından gündəlik tələbat mallarının geyim, ilkin tibbi ləvazimatlardan, tibbi yardım üçün ləvazimatlardan ibarət bir pay yığıldı. Hatırladaq ki, Ukraynadakı vəziyyətlə əlaqədar ölkə rəhbərliyinin tapşırığı ilə Azərbaycan tərəfindən Ukraynaya dərman vasitələri, tibbi sərf, cihaz və avadanlıqlardan ibarət 6 milyon avro məbləğində ilk humanitar yardım böhranın ilk günlərində 27 fevral tarixində göndərilib. Eşad Vəkiloğlu, Çingiz Kemal, Space Xəbər.